Rusiya ordusunun Ukrayna ərazisinə intensiv hava hücumu nəticəsində həlak olanların sayı artıb. Son məlumatlara görə 30 nəfər həlak olub, 160 nəfər yaralanıb. Bu barədə Ukraynanın Daxili İşlər Naziri Igor Klimenko açıqlama verib. Xatırladaq ki, ötən gün Ukraynanın Kiyev, Xarkov, Dnepr, Odessa, Lviv, Zaporojye və digər şəhərləri Rusiya silahlı qüvvələri tərəfindən intensiv hava hücumuna məruz qalıb. Nəticədə çox mərtəbəli yaşayış evlərinə, ticarət mərkəzi, mühüm infrastruktur obyektləri, mülki obyektlərə ziyan deyib. Ümumilikdə ölkə ərazisində 158 raket və dron buraxılıb. Onlardan 114-ünü vurmaq mümkün olur.